İsmaili rayonu turizm kentlerinden biri olan Zülyan kəndində 2.5 sotun içində bir mərtəbəli, 2 yataq otağı, bir zal, studiya mətbəx, hamam tuvaletdən ibarət, istipollu, kombi sistemli, kondisionerli və bütün kommunal xətləri olan gözəl bir həyət evimiz satışa çıxarıldı. Yəni Zülyan kəndindən gözəl mənzərəli bir yerdə gözəl bir evdir. İstipolludur, kombi sistemlidir, kondisionerli, gözəl bir evimiz satışa çıxarılıb.